Salam əziz oxucular, mən Ucar Rəhmə, mərkəzləşdirilmiş kitabxana sistemi 32 saylı Məlik Balı Kət kitabxanasının kitabxanacısı Akı və Aysu Salatın Əsgərova. Dekabrın 16-sında Bakıda ziyalı ailəsindən anadan olub. 1979-cu ildə Bakı şəhər Mikayıl Müşfiq adına 18 saylı orta məktəbi bitirib. Elə həmin il Azərbaycan Neft və Kimya İnstitutuna, indiki Azərbaycan Dövlət Akademiyasına daxil olub. 1988-1989-cu illərdə Qarabağda baş verən hadisələr, azərbaycanlıların başına gətirilən hadisələr Salatın Əsgərovanı tamam başqa sahəyə gətirir. Universitetin mühəndislik fakültəsini bitirsə də, o, jurnalist kimi fəaliyyət göstərməyə başlayır. Molodocay Azərbaycana qəzətində jurnalist kimi fəaliyyət göstərir. Qəzətin əməkdaşı kimi müharibənin ilk günlərində hərbi mövzuda yazılar yazır. Tez-tez cəbhənin qaynar nöqtələrində olur. Həmçinin heç nədən qorxmadan dəfələrlə erməni kəndlərinə gedib onların yanlış yoldan geri çağırmağa çalışır. Hazırladığı reportajlar müharibənin ən qızğın nöqtələrindən xəbər verən Salatın qısa müddət ərzində geniş oxucu kütləsi yığmağı bacarır. Bir oğul anası olan Salatın onun gələcəyinə əmin amanlıq səhəsində yaşaması üçün bu çətin yol seçmişdi. Hər zaman olduğu kimi yenə əcəl ölüm zəngini vaxtında çalmır. Daim ön səhvədə olan Salatın bir gün oradan geri dönə bilmir. İnsanlar onun yazılarını gözləyərkən ölüm xəbəri gəlir. 1991-ci il yanvarın 9-unda Laçından Şuşaya yollanarkən 6-cı kilometrini deyəki Qala Dərəsi kənd yaxınlığında onun olduğu maşın yaxın məsafədən şiddətli atəşə tutulur. Elə orada da qətlə yetirilir. Qeyrətli vətən qızı Salatından geriyə torpaq üçün göstərdiyi qəhrəmanlıqlar, vaxtında hazırladığı röportajlar və bir oğul qalır. Hazırda o da anasının yoluna davam edir, jurnalist kimi fəaliyyət göstərir. Vəfatından sonra Azərbaycanın qəhrəman qızı Bakıda Şəhidlər Xiyabanında dəfn olunur. Azərbaycan Respublikası Prezidentinin 6 noyabr 1992-ci il tarixli fərmanı ilə Salatın əziz qızı Əsgərovaya ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilir.